Benim hayallerim vardı. Benim öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevgilim vardı. Ama ben şehit oldum. Bizimle çiğin çiğine dövüşmüş kardeşmiş kardeşimiz Mugabil'in şehit oğlu, yani bizim şehidimiz Hamid'in gün cennette ad günüdür. 33 yaşı biz, 35 yaşını biz qeyd etməliydi həyatdır. Vətən torpaqlarının azadlığı uğrunda döyüşdə şəhid oldu. Yazı qismət beləymiş. Günləri hər birimiz nəinki Hamid haqqında, eyni zamanda atası Mugabil haqqında olduqca danışa bilərik ki, birinci Qarabağ müharibəsində Mədovun döyüşməsindən ən qədər məlumatımız var. Belə bir atanın əlbəttə ki, yiğit övladı olmalıydı. Çox təəssüflər olsun ki, biz onu cismən itirsək də, həməşə nəinki bizim xalqımızın qəlbində daim yaşayır. Allah şəhidimizin qəbrini nurla dolu eləsin. Allah onun valideynlərinə, yaxınlarına, qohum məqrəbəsinə, xalqımıza can sağlığı versin ki, biz bu cür yiğit övladları qəlbimizdə saxlamaq və nəsildən nəsilə ötürməliyik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Səmada onun ruhu həmişə səmalarda gəlir. Biz Qarabağ əllərinə qayğı ictimai birliyi olaraq şəhid Hamid Mugabil oğlunun imsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qazilərimizə can sağlığı. Mugabil, həmişə sən yaxşı qardaşsan. Həmişə başını, alnını dik dur. Həmişə həmişədən danışmalısın. Sənin, yəni buna haqqın var. Sən tərbiyəli, vətənpərvər evlad böyütdüyü üçün sənə, sənin ailənə minnətdarıq. Çox sağ ol. Allah, hər birinizdən razı olsun. Allah canınızı sağ eləsin. Siz ki, bugünkü gündə anıb gəlibsiniz. Çox sağ olun. Allah bununla bərabər bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı. Amin. Bu ailələrinə xoşbəxtlik gətirsin. Çox sağ olun. Amin. Hamid bir sənin oğlundur. Hamid səni tanıyanlar, Hamid tanıyan hamısının oğludur. O öz gözünü qabağında böyüyüb. Nə təri sən vətən üçün canını qoydun. Bir gün də şükür həyatda sən, Hamid də sənin tərbiyəni götürdü. Vətən üçün canını şəhid elədi. Azadlığımız üçün, qeyriyyətimiz üçün, namusumuz üçün, torpağımız üçün canını şəhid elədi. Bu günləri hamımız qəlbimizə yaşayır. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Biz şükür Allaha burada hamımız döyüşən yoldaşlarsınız. Həmişə deyirdi, ay Allah, bir Ali baş komandan əmr versin, torpaqlarımızı özümüz qaytaraq. Lakin bizə qismət olmadı, bunlara qismət oldu. Allah hamımızın canını sağ eləsin. Sağ ol, Allah. Orada duranlar da onun yaxın dostlarıdır. Allah canını sağ eləsin. Allah hamısının canını sağ eləsin. Həmişə gəlib yad edirlər. Mən oldum, olmadım. Həmişə burada təmizlik işinə, nərmi, ziyarət edirlər. Allah onların da canını sağ eləsin. Sağ olun, biz eləyə bilmədiyimizi bunlar elədilər. Allah hamısına rəhmət eləsin şəhidlərimizə. Amin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mugabil, başın sağ olsun. Allah səbir versin. Süleyman demişkən, Hamid tək sənin balan döyüdü. Hamid bizim hamımızın qardaşımız balasıdır. Hamidin şəhid olmağını qəbul edə bilmirik. Nasıl ki, şəhid olubdur. Vətən uğrunda, qardaş bacı uğrunda şəhid oldu. Allah rəhmət eləsin. Görünürlə də olsun. Hamid ölmüşdü.
Ahmet hemşe bizim kalbimizde, hemşe bizim yüreğimizde yaşayır. Allah bir daha rahmet eylesin, başın sağ olsun. Ayak maşında da dedim ki, bir de ağır yaralandı, bir piyade dövüş maşın komandırıydı. Bir de ağır yaralanmıştı, maşınlarını bulmuştular. April dövüşünde yaralanmıştı. Evet, şimdi de 44 gün markada yaralanmıştı. Önünden 20 gün kabak miniye düşmüş, tankı miniye, ağır yaralanmıştı. Ne kadar dedi, çıkmadı. Çıkmadı dedi, ben burada o kadar kardeşlerim şahit vermişim, onların kanını almam, çıkmayacağım. Kanlarını da aldı, ahırda öyle de şahit oldu. Bir de Allah bütün şehitlerimize rahmet eylesin. Allah rahmet eylesin. Demek büyüncü günü de ad günüdür. Evet, büyüncü de ad günüdür. Neçe yaş, neçe yaş? Ad gününü burada giydi. 65 yaş. 65 yaş. Onun ruhu semalardan. Allah yanından. Onu hemşe bir de insanların kalbinde olmalı. Temiz insanların, döyüşen insanların, torpağı uğrunda canını feda etmiş şehitlerimizin hepsinin ruhu şad olsun. Zeki ağlama canım, canım sevgilim, bağışla beni, seni de koydum vatan, vatan sağ olsun, vatan, vatan sağ olsun. Benim çok değilecek sözlerim vardı, yüreğimde kaldı. Benim bir vatanım var, Azerbaycan'ım, doğma diyarım. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum vatan, vatan sağ olsun, vatan. Bir yıl gayet yerine ağrattığım ekmeğe. Gül akşam, ha bir zaman arabadan arabadan.